Nasılsınız? Uşaqlar, ay uşaqlar. Böyüklər hərdən bir unutkan olurlar. Böyüklər, nə bilim, problem, çörək pulu, o, bu, inamsızlıq, saxtalaşdırılacaq və s. və laxı deyə bilərlər. Siz, hər biriniz səhər 7 noyabrı duran kimi atamızın ağzı əlindən yapışır. Deyin, ay ata, ay ana, bizim heç olmasa gələcəyiniz üçün istəyirsiniz, hər şey yaxşı olsun. Gedin, İbrahimov, Sabir Fəzailoğluna səs verin, sonra işə gedin. Pazar günü olacaq, amma nə olsun ki, adam var, bəlkə başqa bir işinin dalınca gedir. Söz verirsiniz? Mən bura bu müğənniləri, bu sənətçiləri ona görə yığmışdım ki, mən sizi bura yığın, car çəkim sizə. Mən, kim ki deyir, Turan İbrahimov namizədliyini geri götürüb səhv eləyir. Onu inşallah görməyəcəklər. Mən axıra kimi gedəcəm, siz mənə dəstək versəniz, inşallah seçiləcəm və sizin millət vəkiliniz olacaq. Məndən əlavə digər 6 namizəd, mən onlara uğurlar arz edirəm. Onlar bizim canımız, ciyərimiz, soydaşlarımızdırlar. Sizi ürəyiniz kim istəyir, gedin ona səs verin. Məndən tövbət getmir. Amma mən sizi əmin edirəm ki, vallahi billahi sizin nə istədiyinizi mənim qədər onlar başa düşə bilməyəcəklər. Və mənim nəyə qadir olduğumu siz görmüsünüz. Onlar sizə öz avtobioqrafiyalarını yazıb paylayırlar. Öz şəkilləri də istəyirlər ki, siz onları tanıyasınız. Fakt məni tanıyırsınız, fakt məni də görmüsünüz. Səhvlərim də, düzlərim də gözünüzün qabağında olubdur. Səhv deyirəm? Mənə nədə səhv tuta bilərlər ki, Turan hərdən bir evdə köbutluq eləyir. Allaha and olsun. O köbutluqları eləməsəydim, indiyənə kimi bu böyük problemləri mən qaldıra bilməzdim. Tam səmimiyyətimlə deyirəm. Səhvimi də, düzümü də, zəif yerimi də, güclü yerimi də çox yaxşı bilirəm. Və onu da bilirəm ki, Milli Məclisdə öz verilişimdən də qat-qat artıq iş görə bilərəm. Deyimsə, dövlətçiliyi qorumaqla, vətəni qorumaqla, heç bir nə xarici, nə yerli qruplaşmaları, maraq dairələrinin necə sifarişini yerinə yetirmədən, vətənə, millətə, dövlətə və cənab prezidentimizə sadiq olaraq sırf sizin üçün çalışacaq. Mən deyirəm, bayaq dediyim kimi, Azərbaycanda hər şey nə güllük gülüstanlıqdır, nə də deyilən kimi bəzi müxalif qüvvələrin dediyi kimi. Hər şey çox pisdir. Hamımız insanıq, hamımızın nəfsimiz var. Oradakı olan insanlar da öz nəfslərinə uyurlar. Ona görə də siz gənclərə, Allah qorxusu olan insanlara səs verin ki, onlar o böyüklərin, o nəslə uyanların səhvini buraxmasın. Hər birimizi öpürəm, yenə də sizdən hər birinə xahiş edirəm. Bu boyu da millətə çatdırmaq olmur. Sizin hər birimiz gedib 3-4 nəfəri razı salsaz, izah eləyə bilsəz, böyük şeydir. Hər birimizin mənim xalq vəkilimi olmağa dəvət edirəm və 7 noya burada gəlib İbrahimov, Samir Fəzailoğluna səs verməyinizi istəyirəm. Və digər, baxın, mən bilmirəm, biz mənim rəqiblərim çıxış eləyəndə nə deyirlər? Mən digər namizədlərə də hörmət edirəm. Dediyim kimi, sırf ona görə ki, onlar da azərbaycanlıdırlar. Biz elə orada bir-birimizi pisləsək, burada bir-birimizi pisləsək, nədir deputat olacaq? Da onda bizim nə vətən, nə millət sevgimiz olacaq? Səhv deyirəm? Əgər mənim bu dediklərimdən ağlımız bir şey kəsirsə, mənim bu efir fəaliyyətim sizə bir şey deyirsə və doğrudan da düşünürsünüz ki, Turan İbrahimov düz deyir, indiyənə kimi, bax, indiyənə kimi elədiklərimi, efirdə qaldırdığım problemləri, əgər öz problemləriniz kimi dərk edirsinizsə, mənə səs verin ki, həmin problemləri Milli Məclisdə qaldırım. Milli Məclis elə bir yerdir ki, Ali Tribunadır. Orada qaldırılan məsələlər heç də elə belə qalmır. Televiziya, kütləvi informasiya vasitəsində göz yuma bilərlər. Amma Milli Məclisdə qaldırılan hər bir məsələ nəticə itibarilə öz həllini tapır. Və yəqin ki, orada başqa millət vəkilləri də olacaq ki, mənə dəstək verəcək. Mən sizə deyirəm, vallahi billahi gənclərə səs verin. Gənclərin ürəyində Allah qorxusu var. Onlar 70 illik, indi siz də mənim atam anamsınız, deyə söhbət ondan getmir. 70 illik ateist təhsil almayıblar. 3 günlük dünyada ye iç kef elə deməyiblər. Başa düşürsünüz, 3 günlük dünyada ye iç kef elə məntiqi odur ki, nə varsa bu dünyada var, yetimin də haqqını ye, yesirin də haqqını ye, şəhid ailəsinin də haqqını ye, onsuz da heç kimsə nə işləməyəcək, o dünyada da heç olmayacaq. Amma insan biləndə ki,
bu insanın hakkını senden mütlak ve mütlak bir gün kimse soruşacak. Allah soruşacak. Onu bilen insan hiç vakit ne yalan danışmaz ne de bacarmadığı şeyin verdiğini vermez. Sizin her birimize mene bu hezzi, bu şerefi dağıttırmağınızı xayiş edirəm. İbrahimov, Samir, Fəzail oğluna ses verin ki, sizin vəkiliniz olsun. Sizin ümumiləşdirilmiş maraqlarınızı, problemlərinizi adiyyatı qurumlar qarşısında qaldırsın və mənim problemləri necə qaldırmaq qüdrətlərə malik olduğumu yəqin ki, hər birimiz bilirsiniz. Oradakılar, dediklərimlə razısınız? O tərəfdəkilər, dediklərimlə razısınız? Efirdə qaldırdığı problemlər sizin probleminizdir? Əgər o problemlərin ali kürsüdə qaldırılıb, həllinin, necə deyərlər, tapılması üçün fəaliyyətmi istəyirsinizsə, nadirimləsə, gəlin mənə səs verin. Mən çox danışmaq istəmirəm. Əsas odur ki, gedin hamıya deyin ki, Quran İbrahimov, yəni İbrahimov Samir Fəzailoğlu, namizətdiyini geri götürməyib şayələr yaymayın. İbrahimov, Samir, Fəzailoğlu sizin layiqli təmsil edəcək. Hər biriniz gedin, hər kəsə bunu deyin və gəlin mənə səs verin. Və hər birinizə təşəkkür eləmək istəyirəm. Və bu görüşlərimizi biz davam elətdirəcəyik. Bu, o tərəfdə, bu bazarın o tərəfində, ünvan neçə doğa? O tərəf, orada bir xeyir-şər yeri var, yadımdan çıxdı. Buranın ünvanı necə gedir? Buranın ünvanı. Neyse, gör nə deyirəm. Həftənin üçüncü günü o tərəfdə bir xeyir-şər yeri var. Dəqiq məlumatı sizə çatdıracaq aradı. Orada da görüşümüz olacaq. 10 nömrəli məktəbin yanında. 10 nömrəli məktəbin yanında xeyir-şər yeri var. Orada da görüşərik üzvə-üz. Siz də mənə öz fikirlərinizi deyərsiniz. Baxıram, görərəm, bəlkə elə bir şey deyəcəksiniz ki, mən başqa-başqa fikirlərə düşəcəm. Onun üçün də həftənin üçüncü günü, yəni sabah, yox, birisi gün, 10 nömrəli məktəb dünyadakı xeyir-şər yerinə hər birinizi gözləyirəm, orada söhbət edərik. Xüsusilə yaşlı insanlar. Yaşlı insanlar da mən dəstək gözləyirəm. Çünki saat 6-da, 10 nömrəli məktəbin yanındakı xeyir-şər yerində 3-cü gün saat 6-da bütün yaşlı insanları gözləyirəm ki, onlardan da məsləhət almaq istəyirəm. Yəqin ki, gələcəksiniz. Və mən çox danışmaq istəyirəm, bugün biz konsertə yığışmışıq. Ha, Bəhruz Nuriyev 24, tanıyırsınız da? Bəhruz Nuriyev 24-də 3-cü gün saat 6-da görüşümüz olacaq. Vaxtı olan gələr, orada da üzvə-üz söhbət edərik. Və mən istəyirəm, çox uzatmayın, yəqin ki, dediklərim hər birinizə çatdı. Hər birimiz mənim vəkilimə çevrilirsiniz. Buradan gedəndən sonra hər birimizin işimiz İbrahimov, Samir Fəzailoğlunu təbliğ eləmək.